biz daha çox işləməliyik. İnsanlar bununla razı deyil. İnsanlar düşünür ki, işləməklə alınmır. Gəlib baş işlədək və başlayırlar biraz qurban moduna girmək ki, bizim çox işləməyimizdən asılı olmayaraq sistem problemləri var. Sizi linçləyiblər də belə. belə Mən linçləyiblər ki, mən demişəm ki, çox işləmək lazımdır. Mən onlara başa salıram. Mən realistəm də. Mən toksik pozitivliyə ehtiyacım yoxdur. Mən isə çoxlu danışa bilərəm. Sizə imkan vermirlər pul qazanmağa, filan beşmək. Və mən sual verirəm. Necə edəsiz? Başqa bir yolunuz var, çox işləməkdən başqa. Heç nə cavab verə bilmirlər. Dərhal girirlər ya qurban moduna, yarısı imkan yoxdur, inklüziv institutlar yoxdur, falan yoxdur. Yəni deyirəm, bəs siz deyək ki, indi ofisdə işləyirsiniz də 9-dan 6-ya qədər və hansısa bir maaş ayırırsınız. Azərbaycanda orta statistik maaşdan 900 manat ətrafındadır da. Median bilmirəm nədir, onu paylaşmırlar. Deyək ki, 900 manat ətrafında siz pul alırsınız. Mən deyirəm, sizin bəs 9-la yatmağa getməmişdən öncə siz nə ilə məşğulsunuz? Yəni ki, bu da sizin produktiv vaxtınızda yatmayana qədər nə var ki, siz dəyər yarada bilərsiniz. Bir dil öyrənə bilərsiniz, AI öyrənə bilərsiniz, data analitika öyrənə bilərsiniz, xaricə sata bilərsiniz bu biliklərinizi. Başqa bir bizneslə məşğul ola bilərsiniz bu arada. Siz nə ilə məşğulsunuz? Bunu edirsiniz, yoxsa oturursunuz scrolling, TikTok, Facebook, Instagram oyunla məşğulsunuz. Bir dostum vardı, onlar marketinq araşdırmaları ilə məşğuldurlar. Onlar belə bir data vermişlər ki, mənə orta statistik Azərbaycanlı gündə 7 kilometr scroll eləyir. Siz təsəvvür 7 kilometr gəzmirlər, 7 kilometr scroll eləyirlər. Və mən deyirəm, sizin arzularınızı bu öldürür. Sizin arzularınızda saat 9-da işə getməklə 6-da çıxmaqdan bitmir arzularınız. Sizin arzularınız ki, 6-dan çıxırsınız, başlayırsınız scrolling eləyin, sizin arzunuzu o öldürür.